Mən Hüseynə. Mən Zəhraya. Mən Bəxtiyara. Mən sevirəm. Mən uşağım yaşamayan bir əskərəm. O gündən nə atamı, nə anamı görürəm. Nənəm deyir ki, gələcəklər. Gözüm yoldadır. Hər yerdə onları axtarıram. Xanım mən heç çox özündən ayırmazdı. Evimiz də yoxdur. Dağılıb. Babam deyir ki, atam gedib təzə ev tikməyə. Mən də biraz böyüyən kimi o evdə yaşayacağım. Amma mən təzə ev istəmirəm. Atamı və anamı görmək istəyirəm. Hər axşam nənəm məni yatsıdırandan sonra ağlayıram. Anamın qoxusu üçün darıxıram. Onun səsini eşitmək, əlindən tutub yatmaq istəyirəm. Ana, hardasan? Bu, erməni terroru nəticəsində valideynsiz qalan günahsız körpələrin səsidir.